50 cal. Send the Leatherman. Artıq 2 aydan çoxdur. Rusiyanın Ukraynaya təcavüzü davam etməkdədir. Rusiyanın işğal cəhətlərinə qarşı qərb ölkələrindən silahlarla yanaşı xeyli sayda könüllü veteran döyüşçülər də Ukraynaya gəlib. Görüntülərdə həmin könüllülərdən olan Amerikalı döyüşçülərdir. Ukrayna Telegram kanallarında yayımlanan videoda Amerikalı döyüşçülərin meşəlik ərazidə Rusiyaya aid döyüş texnikasını məhv etdikləri görüntülənib. Got another 50 cal. Thanks, Leatherman. Send some more stuff, please. Thank you. Good stuff. Stay next to them. So we got another 50 cal. Show them to Leatherman. Got another 50 cal. Thanks, Leatherman. Send some more stuff, please. Thank you. Good stuff.